7 aprel 2025-ci il tarixində Amiyanın Şəki Regional Elm Mərkəzinin təşkilatçılığı ilə Şəki rayon İnçezunut kənd tam orta məktəbində məktəblilərin ekoloji maarifləndirilməsi məqsədi ilə yaşıl turizm, ətraf mühit və biz mövzusunda seminar keçirilib. Seminarda Şəki Regional Elmi Mərkəzin Landşaftsşünaslıq və Ekoloji Coğrafiya şöbəsinin əməkdaşları, İnçezunut kənd tam orta məktəbi müəllim və şagirdləri iştirak ediblər. Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarından keçən vətən övladlarının xatirəsi yad edilib. Tədbiri açan İnçezunut kənd tam orta məktəbin direktoru Amil Abdurrahmanov qonaqları salamlayıb, tədbirin işinə uğurlar diləyib və sözü Şəki Regional Elmi Mərkəzin Ekoloji Coğrafiya şöbəsinin rəhbəri, coğrafiya üzrə fəlsəfə doktoru Qafqaz Ağabalayeva verib. Qafqaz Ağabalayev Şəki Regional Elmi Mərkəzin əməkdaşlarını tədbir iştirakçılarına təqdim edib, tədbirin işinə uğurlar arzulayıb. Sonra Ekoloji Coğrafiya şöbəsinin elmi işçisi Xəzər Bəşirov yaşıl enerjinin ekoloji davamlılıq üzərində təsiri və gələcək inkişaf imkanları mövzusunda çıxış edib. O, bərpa olunan və bərpa olunmayan enerji qaynaqları haqqında məlumatları diqqətə çatdırıb. Landşaftsşünaslıq şöbəsinin elmi işçisi Murad Qəhrəmanov dəyişən iqlim, dəyişməyən laqeydlik mövzusunda çıxış edib. Məruzəçi bəşəriyyəti narahat edən iqlim dəyişmələri, təbiətə, bioloji müxtəlifliyə olan antropogen təsirlər, ətraf mühitin sənaye və məişət tullantıları ilə çirkləndirilməsinin qarşısının alınması məqsədi ilə ekoloji və iqtisadi sabitliyə nail olmaq kimi mühüm məsələlərə aydınlıq gətirib. Daha sonra Ekoloji Coğrafiya şöbəsinin əməkdaşı Elvin Qarayev Şəki turizmini şərtləndirən amillər adlı məruzəsində Şəkinin turizm baxımından mühüm əhəmiyyət kəsb etdiyini qeyd edib, Şəkinin turizm potensiallı məkanları haqqında geniş məlumat verib. Məruzəçi ekoloji tərbiyə işlərinin bünövrəsinin məktəbəqədər təhsil müəssisələri və orta məktəblərdən başladığını qeyd edib. O, turizmi şərtləndirən əsas amillərin, bitkilərin, çayların, göllərin, şəlalələrin, parkların mühafizəsinin, həmçinin məktəbyanı sahələrdə bitkilərin becərilməsinin, qulluq göstərilməsinin, qorunmasının vacibliyini diqqətə çatdırıb. Şəki Regional Elmi Mərkəzinin Landşaftsşünaslıq şöbəsinin rəhbəri, geologiya, mineralogiya üzrə fəlsəfə doktoru Hüseyn Mustafəbəyli göstərilən dəstəyə görə İnçezunut kənd tam orta məktəbin direktoruna minnətdarlığını bildirib, şagirdləri təbiətə biganə olmamağa, qayğı və diqqətlə yanaşmağa çağırıb. Sonda Şəki Regional Elmi Mərkəzin 2024-cü il nəşrləri olan kitablar məktəbin kitabxanasına hədiyyə edilib, direktor Amil Abdurrahmanova təşəkkürnamə təqdim edilib, xatirə fotoşəkilləri çəkilib. Reyhan Miqdad qızı Namiq Abdurrahmanov, Şəki Regional Elmi Mərkəzin xəbərləri.